Salam dəyərli abunəçilərim və kanalımın qonaqları. Bugünkü dərsimizdə sizə 3 fazlı asinxron mühərrikin bir neçə üsulla PLC üzərindən çalışdırılmasını göstərəcəm. İstifadə etdiyim PLC Siemens S7300 modeli, proqram isə TIA Portaldır. Sizlərin hər birinizin əlində PLC və siqnal modulları olmayacağı üçün mən də simulyator istifadə etməyə qərar verdim. Simulyatorda real PLC kimi çalışır. Əvvəlki dərslərimdə PLC-nin hansı hardware komponentləri vardır, hardware konfiqurasiyası necə yerinə yetirilməlidir, bütün bunlar haqqında ətraflı danışdığım üçün onları təkrar bir də göstərməyəcəm. Bunlar gördüyünüz videolarda göstərilmişdir. İstəsəniz videonun altında linklərini əlavə etmişəm. Bu linklərə keçərək baxa bilərsiniz. İndi isə gəlin proqramımızı yazmağa başlayaq. PLC-mi seçirəm və simulyasiya moduna alıram. Biz bu zaman simulyatoru aktivləşdirmiş olduq və hazırki hardware konfiqurasiyasını simulyatora yüklədik. İndi isə biz simulyatorda da PLC-nin hardware-sində olduğu kimi siqnal modullarını eyni adreslərlə əlavə etməliyik. Deməli, baxırıq birinci digital input adresinə. Birinci digital input kartımızın start adresi 0-cı byte, end adresi isə 3-cü byte'dır. Yəni 0-dan 3-ə qədər 4 byte'lıq adres əhatə edir. Bunu simulyatora əlavə edirik. Insert input variable IB0, 0-cı byte. İndi ikinci digital input kartını seçirik. Bunun adresi 4-cü byte'dan 7-ci byte'a qədər, yəni bu da 4 byte. 4 byte'ımız isə 32 bit input deməkdir. Əlavə edirəm 4-cü byte'ı da. Insert input variable IB4. Və digital output kartımız. O da 0-cı byte'dan 3-cü byte'a qədər 4 byte əhatə edir. Və digital output kartımı əlavə edirəm. Insert output variable QB0. Və simulyatorumuzu RAM-P, yəni RAM proqram moduna alıram. Sizlərə daha anlayışlı olsun deyə projemə TP700 Comfort tipli HMI panel əlavə etmişəm və bu şəkildə bağlantısını yerinə yetirmişəm. Bildiyiniz kimi 3 fazlı asinxron mühərriklər ilkin startda şəbəkədən dəfələrlə artıq cərəyan çəkir. Bu problem olmaması üçün böyük güclü mühərrikləri ulduz bucaq şəkildə işə salırlar və ya soft starterlərdən, invertorlardan istifadə edirlər. Lakin kiçik güclü mühərriklərdə bu problem deyildir. Yəni biz motoru birbaşa termal qoruma şalterinə bağlasaq və bu şalteri bir moduna alsaq, bu zaman motorumuz işə düşəcək. Termal qoruma şalterini təkrar sıfıra alsaq, motorumuz dayanacaq. Bu ən sadə variantla motoru işə salmaqdır. Yəni biz əlimizlə vurub manual şəkildə motoru işə salıb dayandırırıq. Əgər biz bu motoru bir ədəd butonla işlətmək istəyiriksə, yəni bu butonu bastığımızda motor çalışsın, buraxdığımızda isə motor dayansın. Bu zaman bizə bir ədəd normal açıq kontaktlı start butonu və bir ədəd kontaktor lazımdır. İndi isə gəlin proqramı yazaq. Bunun üçün biz yeni taqlar əlavə etməliyik. Yeni taqlar əlavə etmək üçün Project Tree-dən PLC Tags Default Tag Table-a gəlirik. Bu köhnə Simatic Manager-də Symbol Table deyə adlandırılırdı.
TIA portalda isə default tag table deyə keçir. Taqlarımızı əlavə edirik. Bir ədəd start butonu, input 0.0 deyə veririk adresini və bir ədəd motor, yəni Q0.0 deyə adlandırırıq. Save edib çıxırıq buradan. Hansı kartlara, hansı simvolların tətbiq olunduğunu görmək üçün buradan kartın üzərinə 2 dəfə vurmaqla IO taqlara gəlirik və görürsünüz. Input 0.0-a start butonu bağlanmışdır. Digital output kartımı isə Q0.0 adresinə motor taqı bağlanmışdır. Proqram yazmaq üçün proqram bloksa gəlirik və main OB1-ı açırıq. Bir ədəd normal açıq kontakt və bir ədəd koil götürürəm və taqları yazıram bura. Start və motor. Proqramı save edib PLC-yə yükləyirik. Daha sonra monitoring moduna keçirik. Heç bir problem yoxdursa, gördüyünüz kimi yaşıl rəngdə göstərir. Enerjinin kontaktorun üstünə qədər gəlməsi üçün termik qoruma şalterini 1 moduna alırıq və start butonunu basırıq. Start butonunu bastığım zaman normal açıq kontaktı qapandığı üçün bu kontakta verilən 24 volt gərginlik kontaktdan dönərək PLC-nin digital input 0.0 adresinə gəlir. Bu zaman PLC input adresini oxuyur, onları işləyir və daha sonra output adresinə yazır. Proqramımızda da gördüyünüz kimi PLC input 0.0 adresini oxuyub, proqramı işlədikdən sonra output 0.0 adresinə yazır. Və budur, output 0.0 aktivdir. Ona görə də motorumuz çalışır. Output 0.0 enerjiləndiyi zaman 24 volt gərginlik kontaktorumuzun bobinə gəlir və kontaktor enerjilənir. Kontaktor enerjilənərkən güc kontaktları qapanır. 3 faza gərginliyimiz motora gəldiyi üçün motorumuz çalışmağa başlayır. Əgər mən butonu buraxarsam, input 0.0-a gedən enerji kəsildiyi üçün output 0.0-dan da daha kontaktora enerji gəlmir və kontaktor buraxaraq əvvəlki vəziyyətinə qayıdır. Gəlin projemizə bir ədəd də stop butonu əlavə edək. Stop butonu normalda qapalı kontakt istifadə olunur həmişə. Lakin biz gəlin açıq kontakt istifadə edək. Sizə göstərmək istəyirəm ki, nə üçün məhz stop butonunu normal qapalı kontakt istifadə edirlər. Buna görə tag table əlavə etməliyəm. Default tag table-a gəlirəm və stop inputunu əlavə edirəm. Stop inputunu input 0.1-ə bağlayıram. Save edib çıxıram buradan. Buradan da görə bilərsiniz, artıq stop butonu input 0.1-ə bağlanmışdır. Gəlirəm proqram koduna və əlavə edirəm. Stop. Start butonunu basıb buraxan zaman motorun hələ də çalışması üçün burada möhürləmə əlavə etməliyim. Q0.0 Kodu yazdığımızdan sonra
PLC-yə yükləyirik və monitoring on moduna keçirik. Start verirəm. Start verdim, motorumuz işə düşdü. Startı buraxıram, motorumuz hələ də işləyir. Doğrudur. Əgər stop butonuna basarsam, motorumuz dayanır. Proqramdan da gördüyünüz kimi start butonuna bastım. Möhürləməmiz işə düşdüyü üçün mən start butonunu buraxsam da motorumuz hələ də çalışmağa davam edir. 2.0.0 aktivdir. Stop butonuna basıram. Motorumuz dayanır. Diqqətlə fikir versəniz, biz stop butonuna bastığımız zaman kabellə enerji digital input 0.1 adresinə gəlir. Bu nəyə görədir? Çünki biz stop butonu üçün normal açıq kontakt istifadə etmişik. Bu yanlışdır. Soruşa bilərsiniz, niyə? Çünki əgər kabel qopsa, kabeldə bir problem olsa və ya stop butonunun özü xarabdırsa, biz basa bilmiriksə bu butonu, start vermişik, motorumuz çalışır. Lakin gəlib stop vermək istəyirəm, bu kabel qırılıbdır burada. Mən nə qədər stop butonuna bassam belə motorumuz dayanmır. Bu isə istehsalat qəzalarına gətirib çıxarda bilər. Bu səbəbdən stop butonu üçün həmişə normal qapalı kontakt istifadə edilir. İndi isə gəlin kodumuzu dəyişək və stop butonunu normal qapalı kontakt istifadə edək. Bunun üçün gəlirəm buraya və stop butonunu qapalıdan açıq kontakta dəyişirəm. Və kodumuzu təkrar PLC-yə yükləyirəm. İndi isə baxın. Əgər stop butonu üçün normal qapalı kontakt istifadə etmişiksə, buna verilən 24 volt enerji bu kontaktdan dönərək input 0.1-ə gəlməlidir. Yəni bu qırmızı gördüyünüz kabel yaşıl rəng olmalıdır. Bu input 0.1-in aktiv olduğu deməkdir. Start verirəm motorumuza. Buraxıram. Möhürləməmiz təkrar aktiv oldu və motorumuz çalışır. Stop butonuna basıram, motorumuz dayanır. Yenə çalışır bu sistem. Lakin daha etibarlıdır. Nəyə görə? Tutaq ki, bu kabel qırılıbdır. Kabel qopub. Bir problem var. Və ya stop butonunu basmışıq, basılı vəziyyətdə də qalıb. Bu zaman nə olur? Buradan enerji getmir və digital input 0.1-imiz aktiv olmur. 1 olmur. Bu halda gəlirəm motorumuza start verdim. Start verdim. Buraxdım. Görürsünüz ki, enerji gəlir, ancaq motorumuz işə düşmür. Və ya start vermişəm, motorum çalışıb, hər şey normal idi. Qəfil bir problem çıxdı, stop butonunun kabeli qopdu oradan. Vibrasiyadan dolayı açıldı, düşdü kabel. Bu zaman nə olacaq? Motorumuz avtomatik olaraq dayanacaq. İndi isə gəlin proqramımızı biraz da maraqlı edək. Yeni bir input əlavə edirik, feedback inputu və ya running siqnalı. Tag table-a gəlirik və yazırıq. Feedback. Bunu input 4.0 adresinə bağlayırıq. Buradan görə bilərsiniz, feedback inputu artıq ikinci digital input kartımın input 4.0 adresinə bağlanmışdır. Feedback inputu nədir, nə üçün istifadə olunur? Gəlin bunun haqqında qısa bir məlumat verim. Tutalım ki, bizim motorumuz uzaqdadır, sahədə bir yerdədir, görə bilmirik. Oturmuşuq kompüterdə SCADA proqramında motora start stop veririk.
Bu zaman biz sahədə motorun həqiqətən də işləyib işləmədiyini bilməkdən ötürü motordan feedback inputu, yəni running siqnalı almalıyıq. Bu siqnalı kontaktorun yardımcı kontaktlarından götürürük. Yəni normal açıq yardımcı kontaktından istifadə edirik. Feedback inputunu proqramda necə istifadə edirik? Bunun üçün bizə bir on delay timer lazımdır. Mən on delay timer istifadə edirəm. Timerimə T1 adresi verirəm. Preset valuesunu isə 5 saniyə verirəm. Əgər stop butonuna basarsak, timerin resetlənməsini istəyirəm. Timer dəyərini isə HMI-də görmək üçün memory word 2 adresi əlavə edirəm. Buna time value deyən ad verirəm. Timerimizin çıxışında M0.0 biti enerjiləndirirəm. Bu bitə feedback timeout adı verirəm. Və nə zaman ki feedback timeout verəcəkdir, motorumuzun dayanmasını istəyirəm. Nə zaman ki mən start butonu basıb buraxdım. Start butonu basıb buraxan zaman bu timerin işləməsini istəyirəm. Yəni mən nə zaman ki start butonu bastım, buraxdım, timer saymağa başlayır və 5 saniyə müddətində feedback inputum gəlməzsə, M0.0 bitini aktivləşdirir və motorumuza stop verir. Kodu yazdığımızdan sonra proqram blokusu seçirik, save edirəm və PS-imizə yükləyirəm təkrar. Monitoring modunu aktivləşdirirəm. Əgər stop butonu basılı deyilsə, input 0.1 enerjili olmalıdır. Nə zaman ki mən start butonuna basarsam, start butonuna bastım, buraxdım, motorumuz enerjiləndi və feedback time saymağa başladı. 5 saniyədən sonra avtomatik olaraq motora stop verdi, gördüyünüz kimi. Bunu proqram kodundan da görə bilərsiniz. Stop butonum basılı deyil. Mən start verirəm. Motorumuz çalışdı və feedback time saymağa başladı. 5 saniyə geriyə doğru saydığından sonra feedback timeout bitini aktivləşdirdi və bu biti aktiv olduğuna görə motorumuzu yenə dayandırdı. İndi isə gəlin feedback inputunu da yoxlayaq. Nə zaman ki mən start butonunu basıramsa, kontaktorumuz enerjilənir. Enerjilənərkən onun normal açıq kontaktına verdiyimiz 24 volt bu kontaktdan dönərək digital input 4.0 adresinə gəlir. Yəni feedback inputunu, feedback siqnalını bizə verir. Start verirəm. Feedback inputumuz gəldiyi üçün gördüyünüz kimi bu xəttə enerji gəldi və input 4.0-ımız aktivləşdi. Və motorumuz da normal çalışmaya davam edir. Proqramdan da görürsünüz. Start verib buraxdığım üçün motorumuz mühürlədi
və feedback inputum gəldiyi üçün timeout biftimiz aktiv deyildir. Motorumuz normal çalışır. Nə zaman ki motora stop verirəm, feedback inputumuz kəsilir. İndi isə gəlin başqa bir şəkildə yoxlayaq. Tutalım. Start verdik, feedback inputumuz gəldi. Motorumuz da çalışır. Normal şəkildə çalışır. Əgər bir problem olsa, feedback inputumuz kəsilsə, nə olacaq? Feedback inputumuz getdi. Bu zaman timerimiz yenə geriyə doğru saymağa başlayır və 5 sayıdan sonra avtomatik olaraq motorumuza stop vermiş olur. Əziz izləyicilərim, ümid edirəm çəkdiyim videolar avtomatika, elektrik və elektronika sahəsində çalışan şəxslərə, həmçinin bu sahədə təhsil alan tələbələrə yardımcı olacaqdır. Təklif və iradlarınızı kommentlərdə bildirə bilərsiniz. Videonu bəyəndinizsə like edin, digərlərinin də faydalana bilməsi üçün dostlarınızla paylaşın. Yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olun. İzlədiyiniz üçün təşəkkür edirəm.